Hərarət getdikcə yüksəldi. Mən birinci milyonluqdayam. Onu valla yalan deyərəm. O mənə həmişə təhqir edib. Bir-birimizin qədrini bilək. Tamam aşkım. Şo əhli etiraz elədi. Məndən bir də olmayacaq. Otur öz taxtında. Dalaşmıram mən. Korksun. Gündəm yaradacaq sözlər. Dilarə Kazımı tanıyırsınız siz. Tanımırsın. Bütün bunlar 14 aprel saat 13:15-də ATV Magazin onlarla da.